İntihar edənin nə çəkdiyini kimsə bilməz və oturub kənardan lağlağı etmək, yazığı gəlmək, qınamaq da bir cavab deyil. Ümumiyyətlə, uzun illərdir hansısa bir əməli qınamaqdan, əsla deməkdən qorxuram. Çünki zaman gəlir, özün qınadığın sınağa özün düşürsən və görürsən ki, yox, o deyil. İmam Baqir buyurub, mömin hər cür bəlaya tuş gələ bilər, müxtəlif ölümlərlə ölə bilər. Amma intihar etməz. Çox baş sındırdıqdan sonra belə qənaətə gəlmişəm ki, səndən qaçıb getmək, məğlub olmaq istənilmir. Bu sənə yaraşmaz. Səndən mübarizə aparmaq istənilir. Sən özünü yox, səni və cəmiyyəti öldürəni öldürməlisən. Allah eləməmiş, intihar həddinə çatsan, bu ayəni zümzümə et. Özünüzü öldürməyin. Çünki Allah sizə rəhimlidir. Gör Allah necə müraciət edir. Sizə rəhimlidir. Bunu unutma. Hər şey sınaqdır və müvəqqətidir.